onu. Neçə kənd var idi? Xalq olduqda 135 kənd. Hə. Bəli. Demək, sonra o kolxoz elədilər savxoz. Savxozda bir neçə kəndlər birləşdirdilər. Qaldı 128. İndi bu kitabda 125 yazılıb. Hə. Amma 128 kəndi qaldı. Onun Laçın rayonunda o kəndlərin hamısını avtobus işləyirdi. Son vaxtlar. Amma hər yer dağlıq. Nə meşəli, nə yollar çəkilmişdi. Nə yollar çəkilmişdi. Hamısını. Laçın rayonunun bir hələ kəndi, bir hələ ərazisi hamı bir-biri tanıyırdı. Laçının 100 neçə kəndi var idi, Laçının özündə bir dənə bazar yox idi. Bir hələ kəndinə şəhərdə bazar yox idi. Niyə yox idi? Bir dalan var idi. O da Qarabağdan bizim yerdə üzüm gəlib çatdırmırdı. Əncir bir də yemiş qartız olmurdu. Söyüq, təbiət yetişdirmirdi, yaxşı. Hə. Onu arandan gətirirdilər. O dalanın altında orada satırdılar. Niyə yox idi? Dünyanın altında nə yox idi? Hamı onun özünün var idi da. Hamının özündə var idi. Bəli, bəli. İstəyir tərəvə, istəyir bostan, istəyir ət məhsulları, yağ məhsulları, arı, bal. Hamının özünün var idi da. Qıraqdan gələnə paylayırdılar. Paylayırdılar. Sən bir qonağla gəlib çıxırdın ora, elə bir ki, tanındı, tanımadı. Sənin maşınının bagajını doldururduq əmlik quzularla, beçənin balı ilə, camışın qaymağı ilə. Hamısı var idi, mənə başına da. Nə deyim, laçın. Heyf o yerlərdən. Heyf o yerlərdən. Heyf. Azərbaycanımız hamısı gözəldir. Hər yerimin özünə bir gözəlliyi var. Amma Laçın o dağ rayonları hamısı Qubadlıdır, Laçınıdır, Zəngilanıdır, Kəlbəcəridir, dağ rayonları deyirəm mən. Bunlar cənnət məkanıdır. Cənnət məkan. Allah Teala təbiət, nə tər təbiət vermişsə ora. İnsan yaşamaq üçün nə lazımdır? Hava, su, qida. Üçü də oralarda idi. Ən gözəli. Üçünün də ən gözəli orada idi. İndi insanlar niyə? Xəstəlik tapır, dərdinə birdən dərman da tapılmır. Hamısı qidanın qarışığındandır, qidalardandır. Başına nə oyun açırlar? Xaricdən gəlir, nə bilirsən nədir, nə tərdir? Bəli, ağa. Özün ək, özün biç, özün dərmanında taxılımı üyüd, dərmanda, su dərmanında üyüd. Gətir təndirini, çörəyini bişir, iyi buradan bir kilometrliyi vursun. Payla cəmaata ki, təndirin çörəyini iyi gəlir. 25-26 çörək çıxırdı bir dəfə bir təndirdən. Onun ikisini üçün əvə aparırdılar, hamısını paylayırdılar qonşulara. Ki, iyi təndir çörəyi, iyi gəlir. O, tək bir adam yox ha, sənin ailən bişir, nənən bişirən də o həyliydi, onun ki, o həyliydi. Bütün evlər hamısı həyliydi. Hamısı həyliydi. Hamısı həyliydi. Bizdə boş nədir, satın nədir, and olsun ilahiyyə, and olsun ilahiyyə. Biz oralarda elə bir ki, sənə bir şey lazım olmurdu, gəldinə pulum yoxdur. Bir heyvanın neçəsi erkək götür, get, göng yapar, inə yapar, hava verərsən, verərsən, vermişsin də verməzsin. Hamı bir-birinə həyliydi. Bir adam yox. Ona görə də Allah Teala Var-variyyəti, mehribancılığı. Mehribancılıq olmasa o 41-in aclıq illərində hamı indi qırılmışdı. 41-in aclıq illərində hamı gəlib oralardan
tahıl aparırdı, un aparırdı. Müəyyən yerlər. Sənə Ağa, o çörək ki pişirilirdi ya. O çörəklərin elə o bir nəfərin paylamağı və yaxud da hamının eyni qaydada paylamağı bu elə bir əfsanəvi bir şeydir ki, bunu ancaq nağıllarda görərsən. Bax, bəli, düz deyirsiniz. Mən var, burada da var. Əl tutanlar var. Hər yerdə var. Hər yax bizim hər bir yerin sağı da var, solaxayı da var. Amma and olsun ilahiyə. Bizdə inan ki bizim Laçın rayonunda Sələm adında şey bəlkə orada burada danışırdılar biraz da deyirdilər o Sələm nədir? Özün bilirsənmi ki şəriət qayda qanunda Sələm vermək də haram buyurub alan da verir. Bəli. Oğurluq nədir? Deyirdilər kütlərdə kütlər var idi, bir neçə kət var idi. Bax o cəmaatın malları, suvay malları bizim o bütün kətlərin hamını ne? Halça çiçəkləyəndə yazda bax bu var. Halça çiçəkləyəndə suvay malları ötürürdük hörüşə. Gəlmirdi. İki gündən bir, üç gündən bir gedib görürdük ki, quş-quşdan salamatdı mı, qayadan uçmayıb ki. Onda görürdüm, əlindən bəri sən çıxdın qabağına, qabağıma. Ağa, hara gedirsən deyirdim, gedim görüm mallar haradadır, salamatdı mı? Gördüm, yaxşıdır, filan yerdədir. Oradan qayıdıb çıxıb gəlirdik. Amma sağmal malları, mələş, axşam səhər gəlirdilər, səhər sağılırdı.